Sabahınız xeyir qızlar, gününüz uğurlu olsun inşallah. Necəsiz, nə edirsiniz? Özümə çay dəmləmişəm, çayımı içim, uşaqlar yatıbdı. Bazara getmək istəyirəm. Gedim biraz bazarlıq eləyim. Biraz doğrulamak köyü almışam, dolga pişirəcəm uşaqlara. Biraz mandalin almışam. Sonra bu ləhnədə almaq almışam. Kızra var, kızlarla işlədirəm. Bir de ilə toptalıya girmişken panel aldım. Şirniyyatlarda istifadə edirəm. Bu da olmazsa olmazımız. Bitkili dərmanımız. Bunu niye bunun içine koydum ki? Neyse bunu çıxardım. Burada biraz sabun, balıca bir yana paraşüt aldım. Bir de şakalıklar almışam. Biz de bunu sərsərə giyin. Neyse səhər ve her zaman yemək olar. Altı peçeniyadır, üstü şakalar. Çok peşek tahtıdır. Hem de yüngüldür bu da, çekiye de çok gelir. Hala ki pişirmeye, pişirene kadar vakti. Çay. Bir tane bile camsını aldım, yok muydu bende camsını? Hele ki balacasını aldım. Yine duyuyor musun? Bir şor almışam, bir de salamın için buzluk gözünü açın, dalsın orada. Yani birisinden kesir işlədirəm. Kətəyə, nə bilim, sigaret hazırlayıram. Bundan sigaret deyirlər şaklar. Həmin de. Çok kötü dadlı olur. Şorunu. Bir təndir çörəyi satır xala qapının ağzında. Yani hər dəfə bazara gedəndə təndir çörəyi alıb gətirir. Gelin kızlar, bu kadar. Bunları bir yerine yer edeyim. Aldıklarımı yerleştireyim. İnşallah sonra göre yenirik.
almadım, bazardan almıram da. Burada konşuda var, o birisi küçədə. Çıxdaşı tatlıları olur onların. Oradan alıram. Dünən gəlib tapşırmışdım. Yaqın bugünə çalmış olar özü. Yemək göyün ayrım. Elə mənə yer edirsən ha. Nə var, yemək istəyirəm. Baş qarından çıxdı. Mama. Ayca. Burada da eşqi var, mama. Bax, burada da eşqi var. Burada da bu eşqidən var. Hə, mən gətirdim da, sənə mən gətirdim. Belə təmizlədim, yığdım hamısını. Qızlar, hələ dolğa pişirməyə gec olacaq. Ona görə də bugün biraz ət çəkin, yeməyinizi bişirin. Dolğanda axşam üstü gələm. Şimdi bir paketlerde Fərid bazara gedəndə deyirəm alım gətirim yadımdan çıxır. Nə baxdan da ondan yoxumdu. Burada ət çox. Bunu yarı böldüm. Biraz katlet edeyim uşaqlara.
olanı özüm də ət maşınında çəkmədim. Elə olanda elə bilirəm suyu çox olur. Kotletə vuranda. Belə əlimdə xırda-xırda doğrayıram. Qəşəng olur onda. Qızlar, göy əlimdə doğrayanda çoxunuz yazırsınız ki, taxtada doğra. Ümumiyyətlə, çoxunuz bilirsiniz ki, mən oyuğa göyünü də əlimlə doğrayıram. Kətə göyünü də əlimlə doğrayıram. Hərə bir cür vərdiş edib. Bu da mənim üçün asad gəlir. Nə qədər çalışıram taxtada öyrənim. Doğraya bilmirəm taxtada. Yenə başqa nə bilim, soğan falan olanda hərdən doğrayıram. Amma göyü heç doğraya bilmirəm. Belə rahat olur mənim üçün. Kimə nətər rahatdırsa elə də doğrayır. Baxınızda, yəni mən də belə cürünə doğramaq rahat gəlir mənim üçün də. Belə. İndi buna bir dənə yumurta vuracam. Duz, istiyot və salam qızardacaq. Yeməyimiz hazırdır. Bir də dünənlərim pomidor balonu açmışdım. Ondan biraz yemişik. Qalan qalıbdır. İndi istəyirəm gətirəm onu da qəşək. Salat kimi düzəldəm. Biraz da elə yeyək. Belə. Aycan. İki dənə balaca soğan. Bir də əslində bu kişmiş şüyüddür qızlar. Biraz da nanə qarışıq var. Elə onu da doğrayacaq. Yəni böyüdür. Heç nə olmaz. Mən bir dənə pomidor açdımsa onun suyuna qədər içim. Xiyar balonu açanda xiyar balonunun suyunu xoşlamıram. Yəni çox xiyarda şorabasını xoşlamıram belə deyim. Pomidor açdımsa onun suyu nə qədər içirəm, bilirəm, ziyanlıdır. Hə, amma neyim, xoşuma gəlir. Hayca. Mənim bir dənə yeləni istəyirəm, yeləni. Nə? Yeləni.
Ne istiyorsun? Buna seni. L'ye ne ihtiyacın var senin? L'ye. Haydi. Ben pulta koyarmışım. Ha, yaxşı geldi. Ama pulta, ben pultaya bakarken yerleştirme. Çünkü onu tercih oraya yapacağım. Yaxşı. Özümə də bir qəşək yorğunluq çayı süzdüm qızlar. Oturum qəşək çayımı için, sizlərlə də sağollaşım. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sağ olun, var olun. Nə yaxşı ki varsınız, nə yaxşı ki mənimləsiniz. Allah hər birinizdən razı olsun qızlar, dəstəyiniz üçün. Bu aralar məni üzürlü sayın. Həqiqətən vaxtım olmur rəylərə cavab verməyə. Yəni, vacib sual olanda, nəysə olanda, kimsə soruşanda elə rəylərə cavab verirəm. İnşallah imkan tapdıqca, yəni vaxt tapdıqca vloglar çəkməyə çalışıram. Siz mənə dəstək olun ki, inşallah mən də həvəsdən düşməyim, vloqların davamı gəlsin. Sağlıqla qalın.